Cənab Ali Başkomandan, siz daima vurğuluyordunuz ki, vəzifəsindən suyu istifadə edənlər cəzalarını alacaqlar, xalqın qanını içənlər cəzasını alacaqlar, xalqın qürurunu tapdalayanlar cəzasını alacaqlar. Bəli, bugün çox sayda vəzifəsindən suyu istifadə edənlər var, içimizdə var, məktəb direktorları var. Söhbət Oğuz Şəhər Təhsil Şöbəsinin tabiçiliyində olan məktəb direktorlarından gedir ki, onlar bizlərin əmək hüququnu tapdalayır, bizim qürurumuzu qırırlar. Əlbəttə mən biz dedim burada. Çünki mən tək deyiləm. 4 müəllimik ki, bizim hüquqlarımız kobudcasına pozulur. Toğuz Təhsil Şöbəsi və eyni zamanda onun təbəçiliyində olan məktəb direktorları tərəfindən. Əlbəttə ki, Azərbaycan suveren demokratik respublikadır və qanunlarımız sabit, nizamlıdır. Qanunları pozanlar isə daima cəzasını almalıdır. Biz müəllimə bu ümid imtihanında iştirak edərək yüksək nəticə toplayaraq Toğuz Təhsil Şöbəsinin tabiçiliyində olan məktəblərin birinə müəllim təyin olur. Məktəb müdürü müqavilə bağlayır müəllimə ilə. Müəllimə ay yarım maaş alır, müəllimənin kartı var və müəllimə əlbəttə ki, fəaliyyətini göstərir. Lakin məktəbin müdürünə maliyyə müdürü Emin adlı şəxs tapşırıq verir ki, əgər müəllimə ilə işini pozmasa, yəni xitam verməsə, məktəbin maliyyələşməsini buraxmayacaq, yəni müəllimlər maaş almayacaq. Və məktəb müdürü 70D maddəsi ilə müəllimənin işinə xitam verir. Mən onu qeyd edim ki, bu il biz müddətli əsaslarla müəllim qəbul olunmuşuq, yəni müddətli əsaslara qəbul olunan müəllimiyə 70D maddəsini vermək əsassızdır. Yəni, bunlar nəyə arxalanlar? Özləri qanun yazıb, qanun imzalayırlarmı? Toğuz Şəhər Təhsil Şöbəsi muxtariyyətdirmi? Özləri muxtariyyət kimi hiss edirlər və Azərbaycan qanunlara nədən tabi olmurlar? Bu ilmi imtihanda iştirak edir və əlbəttə ki, təyin olduğu məktəbdə yarım ay maaşını alır. Daha sonra isə bunun işinə, müəllimənin işinə xitam verilir. Digər müəllimənin isə Zeynəb müəllimə, əlbəttə ki, biz bilirik ki, insanın şəxsin özü imtina vermədikdə işinə, onun işinə imtina vermək olmaz, yəni son vermək olmaz. Müəllimənin xəbəri olmadan Zeynəb müəllimənin səhifəsinə imtina gəlir və burada da kobudcasına müəllimlərin hüququ pozulur. Mən isə Məmmədova Günay bu il yüksək nəticə göstərərək Toğuz Şəhər Nəsrəddin Tuysana tam orta məktəbə müəllim təyin olmuşam. Məktəbin kitabxanasından istifadə etmişəm, orada kartım var. Virtual məktəbdə şagirdlərimə dərs keçmişəm, eyni zamanda günümüzü əks etdirən video çarxlar hazırlamışam. Həmin video çarxlarda Toğuz Şəhər Nəsrəddin Tuysana tam orta məktəbin şagirdləri iştirak edir. Günümüzü əks etdirən, bəli, Qarabağ Azərbaycandır, müəllim, eyni zamanda dahi insan ulu öndər adlı video çarxlarımız var. Qeyd edim ki, mən virtual məktəbdə dərs keçdiyim halda, şagirdlərimlə video çarxlar hazırladığım halda üstündə iki müəllim götürürlər. Həmin müəllimlər də iki məktəbdə işləyirlər. Onlara bizə deyirdilər ki, daima ki, siz iki yerdə işləyir, sizə mümkün deyil, bu mümkün deyil, alınmaz bir şey. Amma mən onu qeyd edim ki, biz bu il müddətli əsaslara müəllim təyin olunmuşuq. Yəni, müddətli əsaslarla İki yerdə işləmək mümkündür, bunu qanunvericiliyimiz yol verir. Sadəcə olaraq, Toğuz şəhər sanki müxtəriyyətdir, özləri qanun yazıb, qanun imzalayırlar və istədikləri kimi edirlər, istədikləri kimi xalqı əzirlər, istədikləri kimi müəllimlərin qürurunu əzirlər. Necə Toğuz şəhər təhsil şöbəsi və onun tabiçiliyində olan məktəb müdürləri. Cənab Ali Başkomandan, bu ümid imtihanda yüksək nəticə göstərən müəllimlər kimi, gələcəyimizi vətənpərvar ruhda böyüdən müəllimlər kimi, 22 il Yeni Azərbaycan Partiyasının üzvü olan müəllimlər kimi sizdən xahiş edirəm, bizim yanımızda olun, bizimlə olun, qanun vericiliyimizi pozanlara qarşı çıxın, vəzifəsindən suyu istifadə edənlərə qarşı çıxın, Doğuş Şəhər Təhsil Şöbəsi və onun tabiçiliyində olan məktəb müdürləri, eyni zamanda maliyyə müdüründən başlayaraq təhsil şöbəsi və məktəb müdürünə ki, bu xətt davam edir, sizdən xahiş edirik, sizdən rica edirik, bizə yardım əlinizi uzadın. Bizim ümidimiz, güvəncimiz sizsiniz. Biz sizə arxalanırıq.